İyunun 24-də Yeni Azərbaycan Partiyası Mərkəz Aparatının, Azərbaycan Televiziyası və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin və Narkomanlığa və Narkotik Vasitələrin Qanunsuz Dövriyyəsinə Qarşı Mübarizə üzrə Dövlət Komissiyasının daimi fəaliyyət göstərən işçi qrupunun 2024-cü il üçün birgə tədbirlər planına uyğun olaraq Ağdaş rayonunda Azərbaycan Respublikasının Silahlı Qüvvələri Günü və BMT-nin Ümumdünya Narkotiklər Əleyhinə Mübarizə Günü ilə əlaqədar sağlam həyat tərzi, sağlam düşüncə, uğurlu gələcək mövzusunda tədbir keçirilib. Əvvəlcə müasir müstəqil Azərbaycan dövlətinin qurucusu, xalqımızın ümummilli lideri Heydər Əliyevin abidəsi önünə gül dəstələri düzülüb, Ulu Öndərin əziz xatirəsi anılıb. Daha sonra Heydər Əliyev mərkəzi ziyarət edilib. Ağdaş rayon Heydər Əliyev mərkəzində keçirilən tədbirdə Ulu Öndər Heydər Əliyevin və Azərbaycanın ərazi bütövlüyü uğrunda canlarını qurban vermiş şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad olunub, dövlət himni səsləndirilib. Tədbirdə Yeni Azərbaycan Partiyası Ağdaş rayon təşkilatının sədri Əlişah Rəcəbov, YAP Mərkəz Aparatının Gender Siyasəti və Gənclərlə İş Şöbəsinin müdiri Zəkiyə Musayeva, Ağdaş rayon İcra Hakimiyyəti Başçısı Aparatının Hüquq Şöbəsinin müdiri, rayon İcra Hakimiyyəti yanında narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə üzrə komissiyanın katibi Şirazi Qasımzadə, Narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə üzrə Dövlət Komissiyasının daimi fəaliyyət göstərən işçi qrupunun Milli İnformasiya Sektorunun müdiri Raqif Allahverdiyev və Səhiyyə Nazirliyi Sumqayıt Şəhər Narkoloji Dispanserinin şöbə müdiri həkim narkoloq Vüsal Cabbarov çıxış ediblər. Çıxış edənlər əvvəlcə ərazi bütövlüyümüz və suverenliyimizin bərpasına nail olan Azərbaycan Silahlı Qüvvələrinin qazandığı şanlı qələbənin əhəmiyyətindən, vətən oğullarının misilsiz qəhrəmanlıq nümunələrindən danışıblar. Natiqlər çıxışlarında narkomaniya ilə mübarizədə marifləndirmə işinin əhəmiyyətini qeyd edib, yeniyetmə və gəncləri zərərli vərdişlərdən qorumaq üçün təbliğat işlərinin önəmindən bəhs ediblər. Vurğulanıb ki, sağlam cəmiyyət naminə zərərli vərdişlərə qarşı mübarizə hər zaman aktualdır. Müasir dövrdə isə gəncləri zərərli vərdişlərdən qorumaq mühüm çağırışdır. Yeniyetmə və gənclərimizin təlim tərbiyəsi, elmə, təhsilə və idmana marağının artırılmasının onların zərərli vərdişlərdən uzaqlaşmalarında vacib amil olduğu qeyd olunub. Tədbir interaktiv formada davam edib və iştirakçıları maraqlandıran suallar cavablandırılıb. Sonda Yeni Azərbaycan Partiyasının himni səsləndirilib.